ümidlərdən söhbət açmayın. Məni ümidlərim yaşatmır daha. Daha dərdimə də çarə gəzmirəm. Dərdimin dərmanı özündən baha. Mənim arzularım xərçəng xəstəsi. Mənim xəyallarım vərəm olublar. Mənim gözlərimə elə baxmayın. Nə olsun? Nə olsun kövrəlib yenə dolublar. Bu yaşlı gözləri hər silən insan ondan daha betər ağlatdı getdi. Üzümə hər gülən vurdu belimdən. Daha insanlara inamda itdim. Yoruldum. Yoruldum. Qəlbimi qırmayın daha. Onsuz da qırılıb kifayət qədər. Mənə toxunmayın. Mənə dəyməyin. Bəs edər bu qədər. Acı, qəm, kədər.